Yəni insanların ona etdiyi əziyyətlərə nə edir? Allah Azza və Cəllə səbr edir. Deyir ki, innahum yec'aluna lehu niddan. Yəni onlar deyir Allaha ortaq qoşurlar, tay tuturlar. Və bir rivayətdə gəlib ki, Müslimətə innehu yushraku bihi. Deyir ki, həqiqətən Allaha şərik qoşulur. Yəni Allah Azza və Cəllə heç bir şəriki olmadığı halda Allaha şərik qoşulur. Təsəvvür edin ki, insana gəlib deyirlər ki, sənin mülkün yarısı mənimdir. Gör insan necə qəzəblənər. Gör insan necə özündən çıxar. Təsəvvür edin ki, insan mülk yığıb illərlə özünə. Və gəlib deyir ki, o sənin mülkünün yarısı mənimdir. Nəinki o sənin mülkün deyil. Yəni sən yığmısan onu, Allah sənə bəxş edib. Amma gör, hər şey mütləq olaraq Allahındır. Allahın mütləq olaraq Allahın olduğu halda necə insanlar Allaha şərik qoşurlar, ortaq qoşurlar və Allah Azza və Cəllə buna səbr edir. Və yec'aluna lehu vələdən. İnsanlar ona övlad qoşurlar. Yəni övlad nisbət edirlər. Necə ki Allah Azza və Cəllə buyurur: "Fəbimə naqdihim misaqahum, kufrihim biayatillahi və qatlihimul anbiya və qawlihim qulubuna gulf, bel tab'allahu aleyha bi kufrihim fela yu'minuna illa qalila." Deyir ki, onlar əhdlərini pozduqlarına görə və Allaha iftira atdıqlarına görə, yəni Allaha övlad nisbət etdiklərinə görə və Allahın ayətlərini inkar etdiklərinə görə və həmçinin onlar yəni qəlblərimizdə tıxac var, qəlblərimizdə mühür var, qəlblərimiz bağlıdır, hidayətimiz yoxdur sözünə görə Allah Azza və Cəllə onların biraz da qəlbini bağladı.